dostlarımız, qardaşlarımız Şuşa məscidini təmizləyir. Video çəkirəm, ay komfan, mən də çəkirəm. Şuşa məscidini təmizləyirik. Təmizləyirik Şuşa məscidini. Verin o şərəf, mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Amin, amin inşallah. Amin. Yaşasın Azərbaycan. Yaşasın Sıxıstan. Bu tərəfdə təmizləyə var. Bəhruz, gəl yerə çəkilsin. Sağ ol, sağ ol. Çəksən? Ha, çəksən.